bu qara yaxmalardan şikayətlərimizə heç yerdə baxmadılar. Rövşən bu ağır ittihamlardan psixi sarsıntı keçirdi və Rövşəni psixiatrik xəstəxanaya apardılar. Rövşəni psixiatrik xəstəxanada yatdığı vəziyyətdə onu həbs elədilər. Həmin vaxtdan Rövşən həbsxanadadır. Mən sizdən çox xahiş edirəm. Bir ana kimi, bir Azərbaycan xanımı kimi, mən sizin humanistliyinizə sığınıram. İnanıram ki, mənim səsimi eşidəcəksiniz. Kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edən xanım qız Əhmədova bildirir ki, onun həyat yoldaşı uzaq qohumları vasitəsilə şərlənərək həbs edilib. Ağır cinayətlər məhkəməsinin qərarı ilə məhkəmə zalından azadlığa buraxılan həyat yoldaşı Rövşən Əhmədov 11 aydan sonra yenidən şikayət əsasında ciddi faktlar gətirilmədən həbs edilib. Prezident İlham Əliyevə səslənərək müraciət edən xanım qız Əhmədova ağır xəstə olan həyat yoldaşının Əfsərən Cami ilə azadlığa buraxılmasını ölkə rəhbərliyindən xahiş edir. Möhtərəm Prezident, Cənab Baş Ali Komandan, sizin humanistliyinizə inanıb sizdən yardım istəyirəm. Mən sözümü, müraciətimi ulu öndərin sözləri ilə bildirmək istəyirəm. Dövlət iki şeydən sarsılar. Günahkar cəzasız qalanda və günahsız cəza alanda. Möhtərəm Prezident, siz 10 milyonluq bir Azərbaycan dövlətinə rəhbərlik edirsiniz. Bu sizin bir ailəniz. Mənim də öz ailəm var. Ailə də bir dövlətdir. Siz dövlət başçısı olaraq bütün problemləri, ağır problemləri çiyninizə götürmüşsünüz. Eyni zamanda bu yaxın zamanlarda da 30 il torpaq həsrəti ilə yaşadığımız bir dövrdə bu sevinci bizə yaşatdınız. Möhtərəm Prezident, sizin apardığınız siyasət çox güclü iqtisadi inkişafa gətirib çıxarır. Sizdən bir xahişim var. Bilirəm ki, bu ağır zamanda işləriniz çoxdur. Və bu müraciətimdə təkcə sizə bir ailənin faciəsini deyil, Azərbaycanda baş verən bəzi halların bilirəm ki, sizin işinizin çoxluğundan sizə çatdırılmır. Çatdırılan zaman siz lazımi göstərişləri verir və tapşırıqlarınızın yerinə yetirilməməsi üçün cəzalandırırsınız. Möhtərəm Prezident, mənim həyat yoldaşım 50 kilogram qızıl oğurluğu adı ilə 2016-cı ildə həbs olunub və Ağır Cinayətlər Məhkəməsinin ədalətli hökmü ilə aparılan araşdırmalar nəticəsində bəraət alıb. Daşımı həbs elətdirən onun uzaq qohumu hansısa bir ölkələrdə zamanla işləyib, 2003-cü ildən Azərbaycana gəlib, Azərbaycan Nəqliyyat Departamentinin rəisi işləmiş Çingiz Bəxşiyev olub. Çingiz Bəxşiyev zamanla Azərbaycanın pullarını, qazandığı bütün pulları demək olar ki, Azərbaycandan çıxarmaqla çalışıb və bunun da ən əsas işi Azərbaycana qarşı fikir yürütmək olub. Bununla da əlavə, onun elədiyi bu siyasətlər özü üçün. Amma 12-ci ildə işdən çıxarıldıqdan sonra isə Rövşəni də onun elədiyi qara işlərə məcbur eləmək olub. Rövşən də bu işlərə getmədiyi üçün Rövşəni həbs elətdirib. Rövşənin həbs olunması bütün ailəyə çox pis ağır faciələr gətirdi. Mən onkoloji xəstələndim, mən özüm həkiməm. Siz bilirsiniz ki, Azərbaycan ailəsində xanıma, qadına böyük hörmət var. Amma bu Çingiz Bəxşiyev heç bir qohumluğuna da baxmayaraq hörmət qoymadı. Mənim ağır vəziyyətdə olmağımı nəzərə almadılar. Ondan əlavə, Rövşənin özünün də yaşını, vəziyyətini nəzərə almadılar. Bu yaxınlarda da Əmir Bayramovun göstərişi ilə Çingizin bütün istəlikləri həyata keçirildi. Ağır Cinayətlər Məhkəməsinin bəraət verməsinə baxmayaraq, qarşı tərəfin şikayətləri əsasında 11 ay müddətində apellyasiya məhkəməsi aparıldı. Bu apellyasiya məhkəməsi demək olar ki, ilkin ibtidai istintaqdan başladı. Burada iştirak edən Çingiz tərəfinin vəkilləri olmayan qarayaxmalarla, olmayan şərrəmələrlə bizi bu cinayətin iştirakçısı vəziyyətinə gətirib saldı. Eyni ifadələrlə müxtəlif yerlərdə Çingiz Bəxşiyevin vəkilləri çox təhqiramiz ifadələrlə bizi təhqir elədilər. Bunlar bir yana qalsın, Əmir Bayramov hüquq nöqteyi nəzərindən hakim olsa da, onun heç bir hakimliyə aid, qanuna, haqqa aid bir işi olmadı. Nə qədər haqlı səbəblər göstərsək də, heç bir səbəbə baxmadı. Fakt, sübut olmadan Rövşəni günahsız yerə həbs elədilər. Burada da fakt əsas göstərildi ki, Rövşən 50 kilogram Çingizin evindən oğurladığı qızılların əvəzində qohum olduğumuz kürəkəni, yəni qızımın əri üçün 50 min və 80 min notarial qaydada göstərilmiş dəyərində olan Ceyhun Yusifovun özünün göstərdiyi sənədlərdə
50 min və 80 min dəyərində olan evləri Rövşən alıb. 50 kilogram qızıl oğurlayan bir insan 50 min, 80 min dəyərində ev ala bilərdi. Bunun da yalan, iftira olduğunu görəndən sonra Ceyhun Yusifov mətbuatda tez-tez çıxış edir. Hər gün demək olar ki, saytlarda Rövşənin 700 min, 800 min dəyərində əmlaklar aldığını, xaricdə onun əmlaklarının olduğunu, müxtəlif işlərin məşğul olduğunu bəyan edirdi. Bu qara yaxmalardan şikayətlərimizə heç yerdə baxmadılar. Rövşən bu ağır ittihamlardan psixi sarsıntı keçirdi və Rövşəni psixiatrik xəstəxanaya apardılar. Rövşəni psixiatrik xəstəxanada yatdığı vəziyyətdə onu həbs elədilər. Həmin vaxtdan Rövşən həbsxanadadır. Mən sizdən çox xahiş edirəm. Bir ana kimi, bir Azərbaycan xanımı kimi, mən sizin humanistliyinizə sığınıram. İnanıram ki, mənim səsimi eşidəcəksiniz. Mənim səsim, ünüm heç vaxt sizə çatmayıb. Çünki siz bu işlərlə məşğul olmursunuz. Bu işlərlə məşğul olunan Əmir Bayramov kimi haqsız, kimlərinsə sifarişini yerinə yetirən vəzifə adamları, məmurlarsa, xalqı çox incidirlər. Bu verəcəyiniz amnistiyadan, əfdən sizdən çox xahiş edirəm. Mənim yoldaşıma da şamil olunsun. Onun ailə vəziyyətinin, qızının evləri əlindən alınıb. Çingizin göstərişi ilə qızımın ailəsi dağıldı, boşanmaq dərəcəsinə gəldi. Yasamal məhkəməsinə, Sabahil məhkəməsinə nə qədər müraciət eləsək də, o evlərin bizim almadığımızı desək də, heç yerdə baxılmadı. Bu yaxınlarda Hərraz mərkəzində evlərin satıldığı barədə yalandan bir sənəd hazırlayıblar. İndi həmin evlərin satılması üçün Yasamal Sabahil rayon məhkəməsində işə baxılacaq. Mən ən əsas sizə ümidim bu ailənin məhv olmaması. Ailə kiçik bir dövlətdir. Dövlətin də ən güclü sahibi yəqin ki, ata olar. Mənim evladlarımın atasız qalmamağımı sizdən rica edirəm. Və eyni zamanda sizdən bu işin ədalətlə aparılmasını, Rövşənin də amnistiyaya qazanmasını çox xahiş edirəm. O günahsızdır. Heç bir fakta əsaslanmadan onu orada saxlayıblar. Kiminsə sifarişi ilə, kiminsə iftirası ilə, kiminsə istədiyi arzuları ilə, pulu ilə. Sizdən çox xahiş edirəm. Siz bu zamanlarda korrupsiyaya qarşı böyük işlər aparırsınız. Bunu da nəzərə almağınızı xahiş edirəm sizdən.